Məscidlərdə, dini ibadət yerlərində axund imamlarla yanaşı artıq qadın dini ayini icraçıları da görüləcək. Dini qurumların işləri üzrə Dövlət Komitəsi tərəfindən ölkə üzrə 20 məsciddə qadınlar da bir sıra vəzifələrə təyinat alıblar. Onlar həm də dini məscidlərdə yas mərasimlərində də öz vəzifələrini icra edəcəklər. Abşeron məscidlərindən birinə yeni təyinat almış qadın dini ayin icraçısı əməkdaşımız Rəşad Vəkiloğlu ilə həm söhbət olub. Gəlin süjeti izləyək. Məscidlərdə qadın dini ayin icraçıları vəzifəsində çalışmaq istəyən 70 qadından artıq 18-i dini qurumların işləri üzrə Dövlət Komitəsinin hər iki müsahibəsindən uğurlu nəticə əldə edərək paytaxt və bölgələr üzrə 16 məsciddə təyinat alıblar. Qadın dini ayin icraçısı vəzifəsində çalışanlar Bakı Dövlət, Bakı İslam və dini kollecilərin tələbələridir. Qadın məclisləri bu vaxta qədər bildiyimiz kimi müfhumata daha uyğun olaraq həyata keçirilmişdir. Amma biz hal-hazırda çalışırıq ki, daha çox dinə uyğun olaraq o məclisləri həyata keçirdik. Məclislərdə qadın ayin icraçısı kimi ilk təyinat alanlardan biri də Bakı Dövlət Universitetinin İlahiyyat Fakültəsinin məzunu Ceyranbatan Massivi Ceyhun xanım və Hacı Əhməd Məscidinin qadın dini ayin icraçısı Şəfa İbrahimovadır. Ona görə təyin olundu ki, biz xanımları daha doğru şəkildə Qurani Şərimlə tanış eləyək. Eyni zamanda bizim Azərbaycan Respublikasının konstitusiyasına uyğun şəkildə milli mənəvi dəyərlərimizə uyğun olaraq gözəl şəkildə dinimizi onlara öyrədək. Ölkəmizdə ilk dəfədir ki, İslam dininə aid ibadət yerlərində kişilərlə yanaşı qadınlar da vəzifəyə təyinat alıb. Əgər bu vaxta kimi məscidlərdə dini ibadət yerlərində xütbə vermək, moizə oxumaq, eləcə də məscidi idarə etmək imam və müavinə aid idisə, artıq məscidlərdə qadın ayin icraçıları da yer alır. Onlar İslam dininin dəyərlərini olduğu kimi təbliğ etmək, dini ayinləri doğru icra etmək, İnsanları xurafat və cahillikdən uzaqlaşdırmaqla yanaşı, həm də imamın tapşırığına əsasən ibadət yerlərində və ziyarətgahlarda dini ayinlərin eyni zamanda dini mərasimlərin icrasını həyata keçirəcəklər. Yas mərasimlərində, dini bayramlarda bizləri dəvət edirlər. Biz həmin məclislərdə Qurani Şərimi ərəbcə oxuyuruq, sonra onların şərhini veririk, Azərbaycanca tərcümə edirik, təfsir edirik. Dini qurumların işləri üzrə Dövlət Komitəsindən verilən məlumata görə ölkə üzrə məscidlərdə qadınların müxtəlif vəzifələrə təyinatı gələcəkdə də davam etdiriləcək. Rəşad Vəkiloğlu, Üzeyir Ağayev, Space Xəbər.